Bilirsiniz ki, təsadüf edilir, belə çox rayonlarda bu pirə ocağa gedirlər, yəni ki, bu salihlər gəlir, özləri iddia etdiyi salihlər. Məsəl üçün, belə əsərlər gətirirlər, rəvayətlər gətirirlər ki, məsəl üçün, ayağı şişmişdi, getdi, sağaldı, beli tutulmuşdu, bir gün yatdı, gəldi. Mən indi məsəl o tərəflərdən gəlmir, lap belə çox gətirirlər, belə rəvayətlər. Onlara məsəl üçün, bunun nədən, nə, necə baş verir? Yəni, bu proses necə olur ki, doğrudan da olur, şişir, gedir, uğraşmıyor ki, məsəl bir şey tapılmıyor. Bunun axı bir çox səbəbi var. Məsələn, fayda üçün deyirəm, indi ola bilsin, içimizdə ərəb dilini bilən qardaşlar varsa, İbn-i Qeyyim Rəhməllahın İğazatul Ləhvan adında kitab var. Həmsin Şeyx Albaninin Ət-Təvassül. Şeyx Albani də bu yəni, sualı orada geniş cavablandırıblar. Və İbn-i Qeyyimin kitabı şeytan hilələrindən danışır. Orada əxib bir neçə səbəb ola bilər. Bir neçə səbəb. Birincisi, o məsələdə əsil budur ki, necə ki, İbn-i Qeyyim Rəhməllah deyir, əsil qayda budur ki, istisnalar var, qeyd edəcəm. Əsil budur ki, onlar hamısı nağıllardır. Əsil qayda budur. Yəni, gözlə görmədiyicə inanma. Əksəriyyəti nağıllardır. Hə, məsələn, biri danışır, bu Şamaxı yolunda Dir Baba. Qəbirdən çıxdı, uçdu. Bilirsən ki, bu Quran, sünnə, icma, ağıl, fitrət, hər şey müxalifdir. Bu qeyri-mümkündür. Bu nağıl danışır. Və düyünü tapdaladı, dağa döndü. Deyirəm, düyünü tapdaladı, niyə dağa döndü? Deyir, düyünü tapdaladı. Deyirəm, yaxşı, tapdaladı, bəs niyə döndü? Deyir, günaha batdı axı. Deyirəm, günaha batandan yardım diləyərlər. Gedirsiniz, ziyarət edirsiniz belə. Bir yaşlı adamdır. Hə. Yəni, özü dediyini fərqinə varmır ki, nə deyir? Hə. Və ya soruşursan, deyir, kimdənsə eşitmişəm. Gedirsən ona, o da deyir, kimdənsə, sonra o da kimdənsə ki, o ölüb, sənəd qırıldı. Yəni, əsil budur ki, əsil budur ki, o şeylərdə bunlar uydurmadır. İnsanlar bunu uydururlar. Allah bilir, nəsə olub, qarışqanı eləyiblər fil. Şişirdiblər və uydururlar. Bu, əsil budur. Lakin həmçin orada istisna ola bilər. Bir deyə bilər ki, yox. Məsələn, var beləsi. Yəni, qardaş da özü də sələfidir. Bacısı vaxtı ilə cahilliyində deyəsən, lal olub, gedib dili açılıb. Belə, belə şey. Və ya cinni olub, sağalıb, belə şey, belə şeylər. Bunların səbəbi nədir əxi? Birinci səbəb odur ki, insan gedə bilər pirə və doğrudan da oradan ona xeyir gələ bilər. Və xeyir gəlməsinə səbəb ya onun orada ixlasla Allaha dua etməsidir. Çünki bəzən Allah Azza və Cəllə ixlasla, hətta müşrik belə, necə ayədə gəlir, dənizdə onları fırtına tutanda xalis şəkildə Allaha dua edənlər. Və Allah onların xalis olaraq etdiklər duanı qəbul edir, etmir. Edir. Onlar sahilə çıxaranda nə olur? Həmən Allah şəriklər qoşurlar. Birinci budur. Ola bilsin, insan əxi elə bir halda olub ki, əqidə cəhətdən, məsələn, biz görürük, heç piri qoyquraq, ha? Elə insan var ki, məsələn, anadır, heç namaz qılmır. Asililər içərisindədir ana, ata, övladı üçün dua edir və Allah qəbul edir. Çünki Allah ilə qul arasına heç kəs girmir. Və Allah öz əməllərində, feyillərində hikmət sahibidir. Aydındır. Hə, burada da hikmətlər ola bilər. Məsələn, hikmətlərdən biri istidrac. Yəni, Allahın səni özün də bilmədən həlakə sürükləməsi. Yəni, məsələn, bir insan, çünki bir yerdən xeyir gəlirsə, o yerin halallığına dəlalət eləmir. Qumar oynayan, şərab satan, satdığından və oynadığından nəsə qazanır, mənfəət əldə edir. Onun bu mənfəəti halallığa dəlildir. Dəlil deyil, istidracdır. O deyə bilər ki, Allah mənə xeyirli bərəkət, ruzu verib. Yox, Allah subhanət Allah sənin ruzunu yox, sənin əzabını artırır. Sən özün bilmədən ona Allahdan bərəkət zənn etsən də. Məsələn, insandır, biz qəlbini bilməsək də Allah bilir. Gedir pirə, övladı olmuyor. Pirə gedir, övladı olur. Adını qoyur pir qulu və ya pir verdi.
Və təbii ki, artıq bu övladını kimdən görür? Pirdən. Pirdən. Əvvəl ildə bir dəfə edirdi ziyarət, indi hər ay edir. Yəni bunun zəlaləti artdı-artmadır. Artdı. Bu istidrazdır. Allahın qulunu özü də bilmədən zəlalətə sürükləməsi. Bu onun üçün nemət deyil, müsibətdir. Yəni bu bizə dəlil deyil. Aydın oldu qardaşlar, bu bizə dəlil deyil. Bunu istəmək olmaz da. Bəli, bu bizə dəlil deyil və misal olaraq ən gözəl misal Dəccal. Dəccal gələndə indiyənəcən yer üzündə heç kəsin görmədiyi şeylər görünəcək. Təsəvvür et, Dəccal gəlir. İnsanı öldürür və dirildir. Və hamı da bunu görür. Doğrudan da öldürdü və dirildi. Sehir deyil, fokus deyil, həqiqətdir. Onda bilinəcək ki, və böyük fitnə olacaq. Böyük fitnə olacaq. Təsəvvür elə, bir qövmün yanından keçəcək, bir qövmü dəvət edəcək, birinci iddia edəcək ki, mən Peyğəmbərəm. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bilin ki, Peyğəmbərlərin sonuncusu mənəm. Şübhə qapısını bağladı. Və sonra deyəcək ki, mən Allaham, Rəbbəm. Allah Rasul deyir ki, bilin ki, heç kəs ölməmiş bu dünyada Rəbbini görə bilməz. Şübhə qapılarını bağladı. Bir qövmü yanından keçəcək, qövmü dəvət edəcək. Qövmdür. Dəccal gəlib dəvət edir. Qövüm onun dəvətini qəbul edəcək. Buluda əmr edəcək. Bulud yağışını yağdıracaq. Yer barını bitirəcək. Bol bərəkət. Dəccalı qəbul etdiyinə görə. Bir qövmün yanından keçəcək, dəvət edəcək, dəvətinə icabət etməyəcək həmin qövüm, həmin qövmü quraqlıq basacaq, fitnəyə bax. Yəni, müsəlman üçün ibrət nədir? Onda, yoxsa Quran və sünnə dediyində, aydındır və böyük fitnədir bu. Doğrudan böyük fitnədir. Yəni, insan necə sabit ola ki, qədəmləri haqq üzərində, gözünün qabağında ölünü dirildir, amma sən deyirsən ki, sən kafirsən, sən dəccalsan, sən Allah Rasulunun müjdələdiyisən. Aydındır. Bu böyük fitnə olacaq və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, elə bir peyğəmbər gəlməyib ki, öz ümmətini yalancı dəccalın şərrindən xəbərdar eləməsin. Hətta biz özümüz hər gün namazda onun şərrindən Allah'a sığınırıq. Gör necə böyük fitnədir. Necə böyük şərdir. Yəni qəbir əzabı ilə, cəhənnəm əzabı ilə yanaşı dəccalın fitnəsindən Allah'a sığınırsan. Yəni dəccalın fitnəsindən böyük fitnə aydındır. Yəni bunu insan biləndən sonra o fikirlərdə olan şeylər artıq insana heç gəlmir. İnsana yanar, həmin mövzuda deyirəm, bu insanın məsələn müəyyən yerinə ağrı vermək və yaxud da tutulmaq, orada çıxması məsələn, o şeyin düzəlməsi, bu cinlər tərəfindən... O cinlərlə da əlaqəli ola bilər, bəli. Onu mən dedim, axı, müxtəlifdir. Əsl budur ki, uydurmadır. Çünki bəzən olur ki, cin insanın içinə girir, müəyyən şeylərə nail olur və onu pirə aparanda çıxır. Çünki onun uğru ondadır. Şirkdən böyünə uğur, küfürdən. Və çıxır, görürlər ki, bu sağaldı. Və səbəb olur, o və onun sağalmasına şahid olanlar ora axışır. Və istədiyinə nail olur, və belə şeylər. Kimin niyyətləri ona? Və lakin bunu yadda saxla, qayda. Əsl budur ki, əxil, 90%-dən artıq yalandır.